İsmayildə fevralın 15-i gecə saatlarında şəhərin Məhəiyyət küçəsində və rayonun Bizlan kəndi ərazisində yerləşən ərzaq mağazalarına oğurluq edilməsi barədə polis şöbəsinə məlumat daxil olub. Polislər tərəfindən hadisələrə baxış keçirilib. Naməlum şəxslər tərəfindən mağazaların giriş qapıları sındırılaraq oradan ümumi dəyəri 4500 manat olan siqaret, içkilər, telefon danışıq kartları, pul və digər əşyalar oğurlandığı müəyyən edilib. İsmayilı rayon polis şöbəsinə əməkdaşlar tərəfindən həyata keçirilən uğurlu əməliyyat Elə daxta artıq tədbirlər nəticəsində cinayət əməllərini törətməkdə şübhəli bilinən 3 nəfər Qobustan rayon sakini Şirxan Əzizov, Gədəbəy rayon sakinləri Əmin Mustafaev və Taleyb Bağırov Abşeron rayonu arasında saxlanılaraq polis şöbəsinə gətiriliblər. Ən bütün elə zərər çəkmiş insanlardan da, ki, bütün öz dostum qohum məqrabmdan da da hamından üzr istəyirəm. Belə bir mürəccətinə peşmanam saxlanılan şəxslərin ətrafında davam etdirilən istintaq əməliyyat tədbirləri zamanı onların Respublikanın bir neçə rayonunda törətdikləri analoji cinayət əməllərinin də üzə çıxılıb. Belə ki, dostların Göyçay, Kürdəmir, Ağsu, Qəbələ rayonlarında ümumilikdə 7 telefon bərzaq mağazasına daxil olaraq oradan oğurluq etdikləri məlum olub. Həmin şəxslərdən oğurladıqlarının bir qismi maddi sübut kimi götürülərək istintaqa təqdim edilib. Digər mobil cihazların isə telefon aksesuarları mağazasında satıcı işləyən M.M. Mustafayev tərəfindən satıldığı, əldə etdikləri pulu isə öz aralarında bölüşdırdıqları aşkar olunub. İsmaillı rayon polis şöbəsinə daxil olmuş oğurluq hadisələri ilə bağlı həcana törətmiş şəxslər Mustafayev Əmin Hümbətdoğlu, Bağırov Talih Rəşənoğlu, Əzov Şirxan Şahoğlu İsmaillı rayon polis şöbəsinin əməliyyat-mehkilə tərəfindən şəxsiyyətləri müayinə edilərək istinaq bölməsinə təhvil verilmişdir. Həmin şəxslər barəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 177.2.1, 177.2.2 və 127.2.3-cü 177 maddəsi ilə Həmişəfə ikdam edən edilərək barələrində İsmayıl rayon məhkəməsinin qərarı ilə 3 amidin həbs qətimkəndə verilmişdir. Faqla bağlı İsmayıl rayon polis şöbəsinin istintaq bölməsində cinayətçi başlanılıb. Şübhəli şəxslərin digər cinayətlərdə iştirakçılarının olub-olmaması araşdırılır. Şəmsdan Fikrətli Rafiq Həsənov, Elşən Məlikov, Dünya TV